Tank bölmələrimiz intensiv döyüş hazırlığına başlayıb. 2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan ordusunun tank bölmələrinin intensiv döyüş hazırlığı məşğələləri keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məşğələlər zamanı nəzəri bilikləri təkmilləşdirən tank heyətləri təhlükəsizlik qaydalarını öyrənir. Sonra hərbi qulluqçular döyüş maşınlarının idarə olunması vərdişlərinin təkmilləşdirilməsi üzrə məşğələlərə başlayır və praktiki atışlar icra olunur.